Ukraynanın məğlubiyyəti Rusiya ilə NATO arasında birbaşa hərbi toqquşma yarada bilər. RTV APA-ya istinadən xəbər verir ki, bu barədə ABŞ-nin müdafiə naziri Lloyd Austin bildirib. Onun sözlərinə görə, Ukrayna məğlub olarsa, Rusiya rəhbərliyi dayanmayacaq. Açığı, Ukrayna udursa, mən əminəm ki, NATO Rusiya ilə müharibəyə gedəcək deyə ABŞ-nin müdafiə naziri deyib.